105 min manata paket kupça 3 otaq 6 qarajlı ev. Qaz işıq sayğacı var. Suyu artezan suyudur. Amma baxın, dövlət suyun sayğacını görürsünüz. Yəni burada dövlət suyu da var. Bu asfaltdan dövlət suyun xətti keçir. İstəyən öz büdcəsi ilə çəkdirə bilər. Belə bir ev. İndi sizə asfaltı göstərirəm. Baxın, avtobus getdi. Baba, bu gedən avtobusdur, gördünüz. Avtobus tam buradan asfaltdan keçir. Obyektlərdir, kafesi, Almarket, Oba Market, stroy material, qarışıq mal, hər şey var. Evimiz də bu aradadır, içəridə, sağda yaşıl evdir. Bax, yenə qeyd edirəm, şirin su xəddi var. İstəyən olsa, adden özü şirin su da çəkə bilər. Bu yaşıl evimizdir. Bəli, indi evin daxili interiori ilə sizi tanış eləyirəm. Dostlar, 105 min manatdır dediyim kimi. Bu evin həyətyanı ərazisi də var. Plus bura yay mətbəx kimi istifadə eləmək olar. Yerdən 15 daş kürsülüdür. Jaruz açıldı. Burada 2-3 maşın rahat daxil ola bilər. Atmalar gördüyünüz kimi 5-20-dir. Rigerlər üzərində tikilib. Həyətində də burada da bir dənə sanitar qovşağı nəzərdə tutublar. Bax, belə bir evdir. İndi evin daxili ilə sizi tanış edirəm. Qalxaq evin daxilinə. Daxil olduq. Belə bir koridordur. Sağda mətbəximiz. Şəbəkə pəncərələrlə də geniş ölçüdür. Burada bir qonaq otağı. Arxada da geniş yataq otaqlarımızdır. Bu da ikinci yataq otağı. Otaq ölçüləri genişdir həqiqətən. Qaraj tipli beton kəmərli evdir. 105 min. Tələsin, Məxməri evinin yanında, asfaltın üstü.